Salam Ermənət izləcilər, hər vaxtınız xeyir olsun. Bu gün Xırdalanda 3 nömrəli məktəbə, Bakısuqart yoluna yaxın 13 mərtəbəli binanın 13-cü mərtəbəsində ümumi sahəsi 62 kvadratmetrdən ibarət olan iki otaqlı belə bir şəxsi istifadəsin təmir olunmuş mənzilimizi çıxıb satışa. İdeal bir variantdır. Qiyməti çox əla bir qiymətdir. Videoya son açana hörmətli izləcilər, izləyin. Videonun axırında qiymətini deyəcəm. Bura girişdir, giriş isti poldur. Ümumiyyətlə bütün mətləx olan hissələr isti poldur. Girişdə solda Mətbəxdir, belə bir mətbəx var. Mənzil əşyə qarışıq satılır. Demək olar ki, əşyalar təzədir, istifadə olunmuyor. Bütün əşyalar çəkilişdə gördüyünüz hörmətli izləcilər qarın. Əşyalar qalır, çıxarılmır. Buyurun, belə bir mətbəxi var. Yer işidir, puldur. Burda isə mənzilimizin qeyf qapısıdır, giriş hissəsidir. Buyurun. Burası onu zərfə cinaksiyalar quraşdırılıb tam hazır vəziyyətdə bir yerisdir, poldur. Belə bir səliqəli salon zer var. Burda isə mənzilin yataq otağıdır. Burada da bütün əşyalar qalır. Ümiyyətlə çəkilişdə gördünüzü bütün əşyalar qalır. Heç bir əşya çıxarılmır. Tam dolu vəziyyətdə satılır. Təcili variantdır. Ev sahibinə pul lazım olduğuna görə çox gözəl bir qiymətə təklif olunur. Belə bir yataq otağı var. Burda isə mənzilimizin Qonaq otaqdır, belə bir gözəl və səliqəli qonaq otaq var. Burda da gördüyünüz bütün əşyalar qalır, qiymətə daxildir. Ümumi sahəsi 62 kvadratdır. İlkin qiymət 42 manat. Nəzərdə tutulub, yal alacağı təbii ki, mənzərə baxdıqdan sonra endirim olunacaq. Burdan isə balkona çıxış var, belə bir geniş və səliqəli balkonu var, buyurun. Burdan isə baxışında çörəkdə gözəl belə bir panoraması var. Məktəbə, bazara, bağçaya piyada məsafəsindədir. Yerləşmə yeri binanın çox əla bir yerdədir. 2 sürətli lifti, qazsu, işıq binada daaimidir, hörmətli izləcilər. İlkin qiymət 42 manatdır. Material alacağı təbii ki, mənzərə baxıldıqdan sonra endirim olunacaqdır. Sizin də satışda mülkünüz, mənziliniz varsa bizimlə əlaqə saxlaya bilərsiz. Tez bir zamanda satışlanan ailələri kanala abunə olun, videolarımızı bəyənməyi unutmayın. Bizi izləməyə də davam edin. Sağ olun, təşəkkürlər.